Beləliklə, Erkin qədirli ilə bağlı müzakirələr səngimək əvəzinə bir az da alovlanır, qızışır. Görək, problemlər nədən qayraqlanıb, hardan yaranıb? Mehman Hüseynovun 30-40 saniyəlik bir çəkilişi aləmi qatdı bir-birinə. Əslində də elə aləmi qatmaq deyiləndə və deputatlar hamısı bir nəfər kimi düşüblər Elkin Qədirlinin üzərinə. Görək deputatlar nə yazır? Adil Əliyev deyir ki, Elkin Qədirli spirtli içkinin təsirindən elə açıqlama verib. Fəzail İbrahimli yazır ki, Elkin Qədirli Azərbaycanda parlament seçkilərinin qeyri-demokratik keçirilməsi ilə bağlı fikirlər səsləndirməklə ermənilərə dəstək olub. Məlahət İbrahim qızı, Elkin Qədirli qeyri-demokratik yolla seçildiyini bildirirsə, istifa versin, başqalarının mandatına kölgə salmasın. Tahir Rızayev deyir ki, əgər doğrudan da Elkin Qədirlinin öz seçkisi demokratik əsaslarla keçməyibsə, buna öz fikrini bildirərdi. O, öz seçkisi barəsində özü, öz rəyini bildirsə, yaxşı olar. Fəzail Ağamalı yazır ki, Elkin Qədirli xalqdan üzr istəməli və mandatından imtina etməlidir. İndi görək, bu şəxs mandatı əlindən alına bilər, yoxsa yox. Və əziz tamaşaçılar, bir xəbər də gəldi. Vasif xanın dəhşətli işgəncə siyasət Naxçıvanda kimlərə divan tutulub? Qayıdacam bu mövzuya. Kanalda olanlar bizi izləyin. Kanala abunə olmağı da unutmayın. Görək, Elkin Qədirli deputat mandatını itirə bilərmi? Milli Məclisin İntizam Komissiyasına Elkin Qədirli ilə bağlı müraciət daxil olarsa, baxıb qərar qəbul edəcək. Report xəbər verir ki, Milli Məclisin İntizam Komissiyasının sədr müavini deputat Fəzail Ağamalı deyib. O, Elkin Qədirlinin yanvarın 25-də verdiyi qalmaqallı açıqlamasının kifayət qədər iddət doğrulduğunu bildirib. Deputat qeyd edib ki, həmkarı bəhs olunan açıqlamalarla argumentə, reallığa söykənmədən xalqın etimadını qazanan bütün deputatların seçimini Azərbaycanda gedən demokratik prosesləri şübhə altına qoyub. Bu, əslində illərdən bəri Azərbaycana qarşı fəaliyyət göstərən şər, böhtan, iftira yağdıran anti-Azərbaycan qüvvələri içərisində yer almaq deməkdir. Onun sözlərinə görə, əgər Elkin Qədirli həqiqətən də demokratik yolla deputat seçilməyibsə, onda ötən 3 il ərzində mandatından imtina etməli idi. Bununla da özünün indi demiş olduğu fikirlərə uyğun addım atmış olardı. Bu zaman ona kimsə hansısa formada haqq qazandıra bilərdi, ancaq 3 il mandatdan onun səlahiyyətlərindən istifadə edib, Milli Məclisin plenar və komitə iclaslarında iştirak edib, özünü bu platformadan cəmiyyətə tanıdıb, daha sonra bugün ölkədə gedən demokratik proseslərə böhtan atmaq heç bir dəyərə, qərəzsiz və səmimi fikirlərə söykənmir. Ona görə də Elkin Qədirlinin bu fikirlərini rədd edir, eyni zamanda dediklərini özümə qarşı böhtan kimi dəyərləndirirəm. Fikrimcə, bəlkə də bütün deputatlarımız mənim bu fikirlərimlə razılaşar ki, böhtan seçkilərdə yetərincə çətin rəqabət mühiti vardı və o zaman mən xalqın dəstəyi ilə digər namizədlərə qalib gəldim deyə Fəzail Ağamalı bildirir. Bir də deyir ki, baxaq görək, Milli Məclis rəhbərliyi məsələyə münasibəti nə olacaq? Biz də intizam komissiyası kimi əsasnamaya söykənərək müzakirələr aparıb məsələ ilə bağlı müvafiq qərarımızı verəcəyik. Qeyd edək ki, ötən gün Elkin Qədirli bizdə demokratik seçki yoxdur deyə
açıklama verilmişdir. Əziz izləyicilər.